Salamlayıram müştərilərimizi, dəyərli müştərilər, dəyərli izləyicilər. Kimə mobil evlər lazımdırsa, Azərbaycanın dörd ölkəsinə keyfiyyətli iş, o da bizdə. Çək qardaş. Buranı çək. Görürsünüz. Bunlar həm də Amerikansk evlər, bunlar həm də Rus evlərdə, bunlar Finnisk evlər gedirlər. Burada nəyimiz var? Bu ev 70 kvadratdan ibarətdir, 70 kvadratdan ibarətdir. Burada spalnidir, burada yumşaq mebeldir, burada stoldur, stul, bura bar. Burada da bizim kamerimizdir, kamer. Kamer ise televizyon. Yani bunlar ise ne olacak zannedersiniz, soruşacaksınız. Bunun içine vurulacaq daşın iki qat, daşından sonra da alçıpan, yaşıl alçıpan keçdi bura. Gəldik bura, burada bir dənə dəbər, burada bir dənə mini kuxnamızdır. Burada sanuzelimizdir. Zəhmət olmasa o tərəfdən belə, o tərəfdən götürürlər. Burada bizim spalnimizdir. Burada spalnimizdir. Bu ev iki mərtəbədən ibarətdir, iki mərtəbədən. Burada da bir dənə çəkək, bura pilləkən qəfəsidir, pilləkən qəfəsidir bura. Kimə lazımsa belə 32 günə, 30 günə iş gününə bu evləri təhvil veririk. 30-32 iş gününə təhvil veririk. Yəni çöllər də bunlar termallar olacaq. Bunları yəni isitmək lazımdır. Baxın burada kimə lazımsa gəlsin Abşeron Ticarət Mərkəzinə, Lökbatanda. Burada görsün, burada 4-5 dənə modellərimiz olacaq. Rayon, şəhər fərqi yoxdur. Bunlar çox istirahat eləmədən ötürü çox super bir modellərdir. Baxın dəyərli müştərilər. Kimə lazımsa birbaşa gəlsin ünvanımıza. Burada memarımızla layihəni çəkdirsin, layihəyə uyğun da işlər görsün. Sağ olun.